Xankəndi rayonunda fərdi yaşayış evində yanğın olub. Hadisə dünən axşam saatlarında rayonun Qarabör kəndində baş verib. Rayon sakini 50 yaşlı Rais Məmmədova məxsus bir mərtəbəli iki otaq və zaldan ibarət evdə güclü yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ucar rayon yanğında mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Ümumi sahəsi 120 kvadrat metr olan ev əşyalarla birlikdə yanıb. Yanğın zamanı 54 yaşlı Ümbül Banu Məmmədova və nəvəsi 2 yaşlı Turan Əhmədlə yanıq xəsarətləri ilə Ucar Mərkəzi rayon xəstəxanasına aparılıb. Faktla bağlı müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Ucar.